Mən jurnalistika fəaliyyətinə başlayanda 18 yaşım var idi və bir müddətdən sonra el oldu ki, həyat tarixıma qızıl hərflərlə yazıla biləcək bir anı yaşadım. Mən bir çox həmkarlarımla birlikdə Prezident Administrasiyasında, o vaxt Prezident aparatıydı, orada akreditasiya olunduq və bizə ümumilikdə liderimiz Heydər Əliyevin, o zaman Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin həm ölkə daxili səfərlərində, görüşlərində, rəsmi və qeyri-rəsmi görüşlərdə iştirak etmə imkanı yaradıldı və eyni zamanda Heydər Əliyevin xarici səfərlərində onu müşahidə edən jurnalistlərdən biri olmaq imkanı mənim də həyatıma, tariximə, ə, ömür tariximə yazıldı. Və biz, e, deyərdim ki, Heydər Əliyevin yanında tək jurnalist kimi yox, həm də layiqli vətəndaş kimi formalaşa bilərdik. Heydər Əliyev bizim həyatımızda mən deyərdim ki, dövlətçilik tərbiyəsinin formalaşdırılmasında rolu olan bir şəxsiyyət olub. Necə ki Heydər Əliyev məs dağılıb, uçurma gedən, məhvə sürüklənən bir məmləkəti, məhvə sürüklənən bir xalqı taleyini dəyişməyə qadir olan bir lider idisə, eyni zamanda da mən öz adımdan deyə bilərəm ki, gənc, cavan bir jurnalistin həyatında, taleyində, ictimai-siyasi proseslərdə dünya görüşünün artmasında rolu olan bir şəxsiyyət idi dövlətçilik tərbiyəsi, dövlətə bağlılıq, vətənə sevgi, işinin peşəkarı olmağı öyrədirdi bizə Heydər Əliyev. Və təbii ki, biz həyatımız boyu, yəni o bir ömür tarixi ki, yaşadıq Heydər Əliyevin fəaliyyətin işıqlandırılması dövründə mən deyərdim ki, biz nəyin ki, jurnalist və prezident münasibətində idik. Biz ən əziz və doğma adamımızla, əzizimizlə, böyüyümüzlə, ağsaqqalımızla ünsiyyətdə idik və təbii ki, bu prosesi Bütün bunları bu şəraiti yaradan Heydər Əliyev idi və o bizə müəyyən suallar verirdi. Ölkədə vəziyyət necədir? Bu gün nə baş verib? Və hər kəsdən ayrı-ayrılıqda hər bir hadisə haqqında, bu hadisələr cinayət hadisələri də ola bilərdi ölkədə baş verən. Bu hadisələr ölkədə hansısa məmurlan bağlı şikayət də ola bilərdi və digər məsələlər ola bilərdi. Hər detalı bizdən soruşurdu. Ölkənin ən birinci və ən məlumatlı şəxsi idi Heydər Əliyev, amma buna baxmayaraq jurnalistlərlə ünsiyyətində onların da baş verən hadisələrə fikrini, münasibətini öyrənirdi. Hətta orada bəzi hadisələrlə bağlı müntəfəllərlə şahid olmuşam. Yerində bir çox problemlərin həllinin reallaşdırılması ilə bağlı məmurlara göstəriş verirdi. O böyük şəxsiyyət idi. Biz Azərbaycan bayrağı dalğalananda hansı hissləri keçiririk, hansı hisslərlə yaşayırıq? Bax Heydər Əliyevi görəndə biz həmin hissləri keçirirdik. O bizim başımızın ucalığı idi, o bizim qürurumuz idi. Yəni bu faktdır, bu reallıqdır ki, müstəqil Azərbaycan Heydər Əliyevin şah əsəridir. Və biz jurnalistlər olaraq da Heydər Əliyevin bütün o fəaliyyətində, görüşlərində, səfərlərində onun gücünü, qüdrətini görürdük. O bütün Azərbaycanı bir təmsil edən bir şəxsiyyət idi. Xarici səfərlərdə Trapdan enəndə onu necə qarşılayırdlar? Xarici də onunla necə hesablaşırlar. Mən ən böyük dövlətlərin rəhbərlərini nəzərə tuturam. Hegemon dövlətlərin rəhbərlərini nəzərə tuturam. Tanınmış siyasətçiləri nəzərə tuturam ki, onların Heydər Əliyev adı gələndə belə və nəyin ki adını çəkəndə onun şəxsiyyətini görəndə ola olan ona olan münasibətini biz hiss eliyik və görürük vizual olaraq, real olaraq. Və bu Azərbaycana olan münasibət idi. Azərbaycana olan diqqət idi. Heydər Əliyev hər şeyin ölçüsünü, bütünsünü, yerini, detallını O qətər belə xırdalıqları ilə həm də bizə öyrədirdi ki, bu bizim həyat fəaliyyətimizə mən əminəm ki, təsir eləyib. Xatirələrimiz çoxdur. İstər xarici səfərlərdə olsun, istər ölkə daxilində olsun, bir çox məqamlarda biz Heydər Əliyevindən olan münusiyyətimizdə məncə unudulmaz hissləri, unudulmaz xatirələri yaşamışıq və mən Naxçıvanla bağlı deyə bilərəm ki, biz Naxçıvana gedəndə bizim orada bir məqam oldu mənim çəkilişləri həyata keçirmək istəyəndə o zaman yerli məmurlar bizə mane olurdular və biz həmin məmurlara qeyd edirik xatırlatdıq ki, biz sizdən şikayət eləyəcək Heydər Əliyev və onlar güldülər ki, siz Heydər Əliyev və falan, yəni belə bir yanaşma olmuşdu. Biz idik ki, onlar ki, siz öz işinizdə olun, biz də müraciətimizi eləyirik. Ali Məsculun qarşısına dayanmışdıq. Həmkarlarım xatırlayır, bizim o günlə bağlı xatirə fotomuz da var. Heydər Əliyev özü yaxınlaşdı bizə. Və yenə deyirəm, Heydər Əliyevin jurnalistlərlə olan münasibətindəki o özəllik bəs onun özünə məxsus idi. Yəni o şərait yaratmasaydı, təbii ki, bu prosesdən heç bir baş verə bilməzdid. Yaxınlaşdı ki, necəsiz, nə var, nə yox, yeməyiniz, içməyiniz, hər zaman bizim yeməyimizlə, şəraitimizlə maraqlanıb. Hər zaman, yəni sırf jurnalistlərin hamısı bunu etiraf edə bilər. Və biz hər şeydən narazılıq eləndə dedi ki, bəs cənab prezident bizim problemimiz var. Və də halda ki, problemimiz nədan ibarətdir? Mən şəxsən dedim ki, cənab prezident, bizim çəkilişimizə mane olurlar. Digər həmkarlarım da dedi və çox təəccüblə dedi ki, necə yəni mane olurlar? Yəni kim mane ola bilər sizin çəkilişinizə axı? Və hə, bu fürsət idi bizim üçün. Biz bir-bir həmin məmurların adlarını da sadaladıq, hətta birini dəvət elədik, o inkar elədi ki, ümumiyyətlə o burada işləmir. Yəni belə bir təbii ki, o yalan danışa bilməz. O anda o belə deyir, bir şok keçirdi və lider Əliyev yalan danışmaq mümkün deyildi. Təbii ki, o orada işləmən insan həmin dəqiqədə o tədbir yerində ola bilməzdi. Və lider Əliyev burada qısa kənkə tapşırıq verdi ki, unutmayın ki, bu şəxslər məndən gəliblər və onlara bütün şərait yaradılmalıdır. O zaman olan bütün rəhbərliyə ağır və kəskin iradını bildirdi. Həmin gündən, həmin andan deyərdim, etibarən bizim müsahibə almaq barierimiz götürüldü. Artıq biz, belə deyək də, nazla qəbul eləyirdi o müsahibələri ki, siz gözləyin biz sizdən müsahibə alacağıq. Bu formada, yəni bizim e, arxamızda dayanan, bizə dəstək verən, bizim özgüvənimizi formalaştıran Heydər Əliyev idi. Və bizdən narazı olan məmurlar belə o məqamda, yəni nə səslərini çıxara bilmirdilər, nə dillənə bilmirdilər. Çünki biz hər kəs aidin oldu ki, çünki biz öz dərdimizi, öz problemimizi, e, işimizdə yaradılan çətinliyi şəxsən ölkənin birinci şəxsininə Heydər Əliyevə deyə bilərik. Və Heydər Əliyev bu şəraiti yaratmış. Çünki o prosesi hər şeyi gözəl bilirdi. O bilirdi ki, bu gün jurnalistlərin yəni ona yaxın olmasına, mane olmaq istəyənlər var təbii ki. Heç kim istəmir onu tənqid etəsinlər. Heç kim istəmir ki, onun haqqında nəsə yazsınlar, mane olacaqlar jurnalistlər. Amma özü o şəraiti yaradırdı. Mühafizə falan heç kimizə müdaxilə eləmirdi. Bizim hər birimiz ayrı-ayrılıqda tanıyırdı. Və bilirsiniz, biz e, formalaşırdıq. Mən yenə deyirəm 18 yaşım var idi və məni Heydər Əliyevə sual verirdim. Burada istənilən sualı verirdik və heç vaxt bizim qarşımızda barier, maneə olmayıb ki, siz Heydər Əliyevə bu sualı verə bilərsiz, siz Heydər Əliyevə bu sualı verə bilməzsiniz və heç bir zaman Heydər Əliyev tərəfindən bizə senzura tətbiq olunmayıb ki, məndən bərabər tədbirə getmisiniz və yaxud da ki, mənim hər hansı rəsmi və yaxud da qeyri-rəsmi görüşümlə iştirak edirsiniz. Bu məqamda mətni belə oxuyun və yaxud da ki, bu cür xəbəri təqdim eləyin. Bizim heç bir zaman Bağ elə bir məhdudiyyətimiz olmayıb. Hər birimizin reportajından da xəbər olurdu. Və bilirdi ki, bu gün baş verən tədbirdə hansı ki, Ədərəliyev bu tədbirə rəhbərlik eləmişdi, iştirak eləmişdi. Hər kəsin ayrı-ayrılıqda hazırladığı reportajdan xəbəri olub, hər kəsin o hadisəyə ayrı-ayrılıqda yanaşmasını özü analiz eləyirdi və yeri gələndə onu bizlə müzakirə eləyirdi. Başqa e, məqamlar çoxdur. Məsələn, mənim üçün Bir çox xatirələrdən, özəl xatirələrdən birinin ondan ibarət idi ki, mənim yadımdadır biz daha çox o zaman məlum Ermənistan-Azərbaycan münaqişəsi ki, o zaman davam eləyirdi. Bu danışıqlar prosesi həyata keçirilirdi. Məs həmin danışıqlar prosesində iştirak edəndə xarici ölkələrin birində idik. Hələ görüşə keçməzdən öncə onda çəfələmirəm, Çöçəryanla idi görüş. Bizə dedi ki, yəni dedi mənim kimi bir şəxsin və çox təəssüf eləyirəm ki, bu gün görün mən kimlə görüşürəm, düz deyildi. Yəni çünki Köçəriyanla Heydər Əliyev müqayisə oluna biləcək bir məsələ deyil. Ümumiyyətlə, yəni məqam və taliq qismət elə gətirmişdi ki, reallıqda Heydər Əliyev düşmən ölkənin nümayəndəsi ilə, prezidenti ilə görüşməli olurdu və hər zaman gözü bizə axtarırdı. Burdasınız uşaqlar. Yanımdasınız. Sizdən necədir bölüşürdü bizlə bütün prosesləri və hər zaman da bizə deyirdi ki, Qarabağ məsələsində Çox həssasdır. Bir zaman gələcək biz qalib olacağıq, biz qələbə çalacağıq, amma bütün bunların kökündə çox ehtiyatlı siyasət dayanır və siz də bunu bilməlisiniz. Mən heç vaxt unutmaram Heydər Əliyevin ə, ən son yeni il təbriki idi. Bizi dəvət etmişdilər. Mən də Space-də çalışırdım. Adətən bilmirəm ilk 1Az TV-yə çağırılırdı və özəl kanallar demək olar çox az dəvət olunurdu orada bir kanalda səfərlənməcə dəvət olunmuşdu. Mən də ordaydım. Kabinetində bizim şəklimiz də var orada. Və o çıxış elədi. Çünki yeni ilə bağlı təbrik yazıldı. Ya əvvəlcədən yazılırdı. Öncedən axşam saat 12-yə qalmış o təbrik yayımlanacaq idi. Saat 12-yə qədər, 12 tamamdı, artıq il tamam olanda çıxış bitir və yeni il girir, daxil olur. Peydar Əliyev çıxış elədi və dedi ki, Nizami o zaman Nizami Khudiyev idi. AzTV-nin prezidenti, rəhbəri. Dedi ki, Nizami mənim çıxışım nə qədər oldu? Mən düz dəqiq saatı xatırlamıram, dəqiqə nə qədər idi. 10 ya 15 dəqiqə belə bir dəqiqəd eddilər və dedi ki, belə baxdıq, fikirləşdi, düşündü, dedi ki, biri sən Nizam bir bizə də baxdı. Dedi, məni də narahat edən bilirsiz nədir? Mən Yeni İl bayramı öncəsi xalqın vaxtını çox almaq istəmirəm, amma mən məcburam danışmağa bəzi məsələlərla bağlı. Bu da bizim Qarabağ problemimizdir, bu da bizim qaçğın və məcburi köçkünlərin real vəziyyətidir. Amma deyirəm, mən ümid edirəm ki, gün gələcək. Mən artıq təbrik eləyəndə Ümumiyyətlə bu təbriklərin heç birində artıq bu problemləndən yox, bu problemin həll edildiyindən danışacağam. Heydər Əliyevin varısı gerçəkləşib. Heydər Əliyev mənəmin ki, ruhu şaddır. Və bu gün Azərbaycan Respublikasının prezidenti Janabl Əliyev yeni il təbriklərində və digər təbriklərdə o təbrikləri çatdıranda artıq o Heydər Əliyevin arzuladığı təbriki çatdırır Azərbaycan xalqına. Hansı ki, qələbə tarixindən, zəfərindən danışır Azərbaycanın, hansı ki, Heydər Əliyev məhz artıq problemlənd yox. Konkret olaraq qələbədən danışıb xalqa təbrik eləmək istəyirdi. Heydər Əliyevin həqiqətən də prezidentimiz dediyi kimi, bax o arzusu, o sevgisi, o istəyi gerçəkləşib və mən əminəm ki, biz bir vətəndaş olaraq da hər zaman Heydər Əliyev sevgisiylə, Heydər Əliyev ideyaları ilə yaşayacağıq. Mən şəxsən öz adıma deyirəm ki, mənim bütün həmkarlarımla birlikdə bizim içimizdə o sevgi hər zaman var olub və olacaqdır. Biz onu həmkarlarımıza, dostlarımıza aşılamakla bərabər eyni zamanda dövlətlərimizə aşılayırıq. Çünki Heydər Əliyevin özünün varlığı, onun Azərbaycan xalqının zamanında yanında olması bax bu gün bu qüdrətli Azərbaycanın var olmasıdır və sonda bir daha da vurğulamaq istəyirəm ki, məhz müstəqil Azərbaycan Heydər Əliyevin şah əsəridir.